Aylıq sosial müavinətlər. Dövlət qulluqçularına ömürlük müavinət. Dövlət qulluğu haqqında Azərbaycan Respublikası Qanununa əsasən, inzibati və yardımçı vəzifələri tutan dövlət qulluqçuları pensiya yaşına çatmasına və 50-yə görə könüllü işdən çıxdıqda və dövlət qulluğu vəzifəsindən minimum qulluq stajına, yəni 15 il qulluq stajına və əmək pensiyası almaq hüququna malik olmadıqda, orta aylıq dövlət məvacibinin 15 faizi miqdarında aylıq sosial müavinət alır. Yaşa görə müavinət Əmək qabiliyyəti olmayan şəxsin əmək pensiyası hüququ olmadıqda və işləmədikdə 180 manat yaşa görə müavinət alır. 18 yaşından yuxarı 50-yə olan şəxslərə 50 əlliyəyə görə müavinət. Əmək qabiliyyəti olmayan şəxsin əmək pensiyası hüququ olmadıqda birinci dərəcə əlliyə olan şəxs 220 manat, ikinci dərəcə əlliyə olan şəxs 180 manat, üçüncü dərəcə əlliyə olan şəxs 120 manat sosial müavinət alır. Sağlamlıq imkanları məhdud 18 yaşından aşağı uşaqlara müavinət. Hazırkəmiyyət kabineti tərəfindən təsdiq edilmiş qaydada əmək qabiliyyətinin sosial müdafiə nazirliyi tərəfindən sağlamlıq imkanları məhdudluğu müəyyən edilmiş şəxsin əmək pensiyası hüququ olmadıqda 200 manat müavinət alır. Ailə başçısını tirməyə görə müavinət. Əmək qabiliyyəti olmayan şəxsin əmək pensiyası hüququ olmadıqda yaşından və əmək qabiliyyətindən aslı olmayaraq valideynlərdən, qardaş-bacı, baba və nənələrdən biri vəfat etmiş şəxsin 8 yaşına də qədər uşaqlarına baxdıqda və işləmədikdə 100 manat müavinət alır. 3 yaşına də uşağa qulluğa görə müavinət. Yaşınına dək e, uşağa qulluq göstərən Azərbaycan Respublikasının prezidenti tərəfindən məəyyən edilən şəxs qismə dəyərləşdirilmiş sosial məzənnətli olduqda 1 yaşlarına də uşağa qulluğa görə 44 manat, uşağın 1 yaşından 3 yaşına dək qulluğa görə isə 28 manat müavinət alır. Müddətli həqiqi hərbi xidmət tərbiyə qulluqlularının uşaqlarına müavinət 120 manat. Valdənlərini itirmiş və valideynin himayəsindən məhrum olmuş uşaqların qəyyumlarına, himayətçilərinə müavinət 100 manat. 1 yaşına də uşağı olan az təminatlı ailələrə müavinət. Ailənin ünvanlı dövlət sosial yardımı haqqında Azərbaycan Respublikası Qanununa əsasən ünvanlı sosial yardım almaq hüququ olduqda 70 manat. Vəfat etmiş Azərbaycan Respublikasının keçmiş prezidentinin ə, arvadına və ya ərinə öhtəsində olan uşağa ə, Azərbaycan Respublikasının keçmiş prezidentin və onun ailə üzvlərinin təminatı haqqında Azərbaycan Respublikası Konstitusiyasının qanun, Qanununa əsasən ödənilən müavinət. 5-dən çox uşağı olan qadınlara müavinət. Evlatlığa götürülən uşağa, o cümlədən sağlamlıq imkanları məhdud 18 yaşın altında uşağa görə müavinət